Hər vaxtınız xeyir olsun. İstəkli izləyicilər, diqqət mərkəzinə Nigar Sabirqızının təqdimatında baxırsınız. Azərbaycan, Rusiya prezidentləri və Ermənistanın baş naziri arasında üç tərəfli bəyanatın imzalanmasından bir il ötür. Bu müddət ərzində nələrə nail olunub? Mövzunu Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin üzvü Gülşən Paşayeva ilə müzakirə edəcəyik. Hoş gəldiniz studiyamıza Gülşən xanım, hoş gördük sizi. Təşəkkür edirəm. Gülşən xanım, müharibəyə son qoyan 10 noyabr bəyanatının imzalanmasından bugün bir il ötür. Bu Azərbaycanın qələbəsi, Ermənistan təslim olması deməkdir. Ötən ilin bu gününü necə xatırlayırsınız? Gəlin bundan başlayaq. Bəli, tamamilə düz buyurursunuz. Doğrudan da bu bir il biz hər birimiz bir Azərbaycan vətəndaşı olaraq elə bir ki, maraqlı və olduqca çox, necə deyim, insanlar üçün bu bir tərəfdən çox əzizdir, çox vacibdir, çox necə qürur verici bir tarix idi və eyni zamanda bu dövrü biz bax belə yaşamışıq. Eyni zamanda əlbəttə kədərli bir dövrdür, çünki biz özümüzdə şəhidlər vermişik, insanlar, o analar ki, o ailələr ki, məsələn, hal-hazırda ola bilsin ki, hələ də bunun ağrısını çəkirlər və hardasa əlbəttə vətən sağ olsun deyərək öz övladlarını müharibəyə göndərməklə bir tərəfdən məhz onların qanı bahasına biz bu torpaqları geri almışıq. Ona görə bu elə bir ki, iki tərəflidir. Həm qəm, qüssə, həm də eyni zamanda sevinç və fərəh verən bir il idi. Və mən əminəm ki, bu son günlər bizim xalqımızın bu ayın 8-də bütün hamımızın bir yerdə, həm Şuşadakı, həm Bakıdakı bu praktiki baxanda bu ateş fəşanlıq göstərdi ki, bir tərəfdən biz bir dövlət olaraq bu böyük günü çoxdan gözləyirdik, 30 ilə bərabər bir dövrü. Və eyni zamanda əlbəttə biz bunu hamımız sevinç hissi ilə, böyük fərəh hissi ilə qeyd elədik. Və bugün əlbəttə vacib bir gündür, ona görə ki, mən fikirləşirəm ki, məhz bu gün siz demişkən, məhz Ermənistan kapitulyasiya aktına təslim olaraq kapitulyasiya aktı imzaladıqdan sonra biz artıq yeni bir elə bir mərhələyə keçdik. Bu mərhələ, əgər siz soruşsanız, nə ilə fərqlənir əvvəlki, məsələn, 30 ilə? Burada bir neçə məsələni mən, məsələn, əsasən birinci növbədə diqqətə çatdırardım. Birinci o idi ki, bu dövr ərzində mənə elə gəlir ki, Azərbaycan xalqı və bizim hər birimiz istər-istəməz işğal altında olan ərazilərin təsiri altında bir elə bir ki, kədər bir hissi ilə yaşayırdıq ki, nə üçün bu baş verdi və bu olmalı deyildi və biz inanırdıq ki, bir gün gələcək və biz o əraziləri geri qaytaracaq. Yəni, o fikirlə, o arzuyla, o düşüncə ilə eyni zamanda mənə gəl cənab prezidentin qeyd etdiyi kimi ki, onun arxasında bir tərəfdən o görürdü, məsələn, məcburi köçkünlərin üzündəki o kədəri, o fikri ki, və bəzən hətta ola bilsin ki, ümitsizliyi ki, bəlkən bu heç vaxt olmayacaq. Ancaq o inanırdı ki, bir gün bu gələcək və ola bilsin ki, onun o ümid, onun o düşüncəsi, siyasəti arxasında müvafiq iş həyatı keçirilirdi. Yəni, ordunun daha da güclənməsi baxımından vacib işlər görülürdü. Diplomasiyanın bir sıra sahələrdə. Şuşada doğrudan da qeyd etdi ki, 2003-cü ildə prezident seçilərkən mən söz vermişdim ki, nəyin bahasına olursa olsun o torpaqlar azad olunacaq. Bəli, bəli. Ona görə mən inanıram ki, məhz bugün yadınızdadırsa onun bir məhz xalqa müraciəti ilə ki, bax, bu artıq saziş imzalanıb və artıq bu üç tərəfli sazişdən, bəyanatdan sonra artıq o dedi ki, bu, o inanırdı buna, bugünə və bugün artıq baş verdi. Yəni, bugün artıq var, biz artıq bu sazişlə yeni bir mərhələnin başlandığını elan edə bilərik. Çünki bu o deməkdir ki, artıq Azərbaycan birinci növbədə öz ərazi bütövlüyünü artıq təmin etdi. Biz artıq öz sərhədlərimizə gəlib çatmışıq, bizim ordumuz artıq o sərhədlərdə dayanıb. Yəni, böyük bir ərazi, əgər biz baxırıqsa, Azərbaycan ərazisinin 20%-nə yaxın bir hissəsi işğal altında var idi və bu dövr ərzində əlbəttə ki, düzdür, BMT tərəfindən qətnamələr qəbul edilmişdi. Bir sıra beynəlxalq təşkilatların bu istiqamətdə bir sıra sənədləri var idi. Yəni, əgər biz hüquq, beynəlxalq hüquq baxımından baxsaq, bu ərazilər Azərbaycanın bir hissəsi idi və bunu heç kim sual altına da qoymurdu. Elə sonuncu günə kimi, əgər biz inansaq, heç Ermənistan özü də o əraziləri tanımamışdı. Yəni, bu Azərbaycanın ərazi bütövlüyünü bütün dünya tanıyırdı. Söhbət ondan gedir ki, faktiki olaraq biz o ərazilərə gedib çıxa bilmirdik. Yəni, bizim ərazilərimiz işğal olduğuna görə o ərazilərdə əlbəttə ki,
erməni silahlı qüvvələri və həmin o ərazilərdə yaşayan ola bilsin erməni əhalisi ki var idi ki, məhz onların içində ola bilsin ki, radikal məhz separatistlər nəticəsində o hadisələr baş vermişdi ki, sonda biz o əraziləri bax beləcə itirmişdik. Yəni bu bir tərəfdən əlbəttə ona gətirib çıxarırdı ki, Azərbaycan tərəfi bu de facto ola bilsin ki, vəziyyətlə heç vaxt barışmamışdı və inanırdı ki, bir gün bu de facto tam mənada artıq de yureyə gətirib çıxaracaq. Və doğrudan da elə də oldu. İndi hal-hazırda biz artıq deyə bilər ki, həm hüquqi cəhətdən, həm də faktiki cəhətdən Azərbaycan öz ərazilərini artıq tam mənada təmin edir və orada bizim artıq ordumuz var, bizim sərhədçilərimiz var və biz əminik ki, yaxın gələcəkdə rekonstruksiya artıq hal-hazırda orada bərpa və yenidən qurma işləri gedir və əminik ki, yaxın illərdə artıq müvafiq siyasət nəticəsində, addımlar nəticəsində artıq bizim Azərbaycan vaxtilə o ərazilərdən zorla qovulmuş Azərbaycan vətəndaşlarımız da o ərazilərə qayıdacaq və özlərinin yeni həyatını öz doğma yurtlarında başlaya biləcəklər. İnşallah. Gülşah xanım, bəyanata əsasən ötən il 10 noyabr tarixindən etibarən atəşkəs elan olundu. Bəli. Amma biz bu bir il ərzində də erməni təxribatının şahidi olmuşuq, hətta hərbçilərimiz arasında şəhid olanlar da oldu. Bunun arxasında sizcə nə dayanır? Ermənilər nəyə nail olmaq istəyirlər? Mənə elə gəlir ki, burada iki məsələni mən diqqətə çatdırardım. Birinci məsələ odur ki, Ermənistan dövləti uzun bir dövr ərzində, bax belə, necə deyim, nağıllar və əfsanələr nəticəsində, uzun dövr ərzində onları elə bir belə hazırlamışdılar və sonda da bu 90-cı illərdəki bu vəziyyətlə əlaqədar, bunlar hansısa bir ərazilər əldə etdiklərinə inanırdılar və əmin idilər ki, bunlara heç kim heç nə edə bilməyəcək. Beynəlxalq ictimaiyyət bu mənada susurdu və inanırdı ki, tərəflər özləri nəsə həll eləməlidirlər. Tərəflər də Azərbaycan tərəfi sonuncu günə kimi məhz danışıqlar sülh yolu ilə bu məsələni həll etməyə çalışırdı. Ancaq əfsuslar olsun ki, biz görürük ki, Ermənistan və erməni konkret oradakı elitası həm intellektual, həm belə baxanda hərbi, həm siyasi, bunlar heç biri hazır deyildilər ki, daha elə bir ki, pragmatik düşünsünlər ki, bu belə ola bilməz. Yəni, bunların bu nağılları və əfsanələri daim davam edə bilməz və ən yaxşı yol vaxtında bu əfsanələri dayandırmaq və xalqı baş salmaq idi ki, bu belə ola bilməz. Ancaq əfsuslar olsun ki, heç kim yəqin ki, boynuna belə bir böyük, ağır bir işi götürmək istəmirdi. Hamı inanırdı ki, bu elə belə də qalacaq. Ona görə bir tərəfdən mənə elə gəlir ki, bu onların belə biabırçı şəkildə təslim olması, yəni onların dırnaq altında dediklər, yenilməz erməni ordusunun belə məhv olması tamamilə. Və eyni zamanda onlara belə bir düşüncə var idi ki, bəs onlar artıq elə istihkamlar qurublar ki, o yadınızdadırsa Ohanyan cəhdi adlanırsa. Bu istihkamları heç kim qırıb keçib artıq o ərazilərə çata bilməz. Yəni bu cür bunların düşüncələri əsasında bunlar əmin idilər ki, vəziyyət belə də qalacaq. Ona görə də bir tərəfdən, məsələn, mənə elə gəlir ki, birinci tərəf oydu ki, onların bax, bu cür fantastik düşüncələri nəticəsində onlar özləri də inandırmışlar özlərini ki, bu vəziyyət belə də qalacaq. İndi, əlbəttə, bunlar bunu bütün bu əraziləri itirəndən sonra, ordu məhv olandan sonra artıq cəmiyyətin içərisində böyük bir radikallaşma var. Yəni, iki tərəf, yəni bir tərəfdən keçmiş 20 il, yəni 2008-dən 2018-ə qədər belə götürsək, Koçaryan dövrü, ondan sonra da 2-5 illik ərzində, deməli, Sarkisyan dövrü belə götürəndə 20 il ərzində Qarabağ klanının hakimiyyətdə olması, onların tərəfdarları əlbəttə ki, heç cür bu vəziyyətlə razılaşmaq istəmirlər və ona görə də orada əlbəttə Paşinyana qarşı böyük bir elə bir ki, çətinliklər yaratmaq planlaşdırırlar. Yadınızdadırsa, keçən il biz onunla rastlaşdıq və indi hal-hazırda da ola bilsin ki, onlar yenə də çox qorxurlar ki, artıq yeni sənədlər imzalana bilər və bu mənada yenə də Ermənistanı içərdən təlatümə salmaq istəyirlər, çalxalamaq istəyirlər, müəyyən problemlər yaratmaq istəyirlər hazır ki, hakimiyyətə. Ona görə də burada ola bilsin ki, Ermənistanın özünün hələ də tam mənada bir millət olaraq, bir xalq olaraq və eyni zamanda onun ətrafında bilirsiniz ki, gözəl hamının məlum olduğu bu diaspora elementidir ki, orada heç kim qalmaq istəmir, hamı xaricə qaçır. Xaricə qaçıb diaspora çevriləndən sonra hamı öz ölkəsi haqqında düşünür. Heç kim öz ölkəsində yaşayıb, öz ölkəsində fikirləşmək istəmir. Heç kim fikirləşmək istəmir ki, bu Ermənistanın sülhə, barışığa gəlməsi üçün çox vacibdir ki, bunlar öz qonşuları ilə münasibətlərini düzəltsinlər, bir sülhə gəlsinlər. Bu nəhayət sərhədlər
mərkəzlər açılsın, bunlar bir iqtisadi cəhətdən bir imkanlar yaransın ki, bu ölkə inkişaf eləsin. Yəni, bunlar bu cür düşüncəyə hələ də mənə elə gəlir ki, birinci növbədə burada intellektual elit olmalıdır, siyasi elit olmalıdır ki, bu qərarı qəbul etməyə bunlar özlərində güc tapsınlar, bir özlərində iradə tapsınlar ki, bu sözü bu xalqa başa salsınlar. Çünki xalq özü bunu heç cür, ola bilsin, bir tərəfdən başa düşürlər. Çünki niyə görə mən demək istəyirəm? Məsələn, məhz doğrudan da onların bu yaxında da, gözəl bildiyimiz kimi parlament seçkilərində Paşinyanın yenidən qələbə çalması özünə görə fenomenal bir faktdır. Çünki heç kim inanmazdı ki, təslim olan bir doğrudan dövlət başçısını yenidən ikinci dəfə seçirsin. Bu deməkdir ki, deməli cəmiyyət nə Koçaryana, nə Sarkisyana səs vermək istəmədi. Deməli, cəmiyyətin böyük hissəsi onlara qarşıdır. Ona görə də belə fikirləşmək olar ki, hələ də düzdür, cəmiyyətin müəyyən hissəsində onların tərəfdarları bəlkə də qalmaqdadır və müəyyən çətinliklər yaradırlar hazır ki iqtidara. Ancaq ümumilikdə götürəndə cəmiyyət hələ də tam mənada bu çətinliklərlə, bu elə bir ki, təslim olma faktı ilə hələ də tam razılaşa bilmir. Gümüşə xanım, bəyanatın əsas müddəalarından biri də Rusiya sülh məramlarının ermənilərin yaşadığı ərazilərə yerləşdirilməsidir. Hansı ki, Azərbaycanda bir mənalı qarşılanmadı ilk gündən və biz də bu bir il müddətində əslində Rusiya sülh məramlarının bəzən mandatdan kənar fəaliyyətində şahidi olduq. Siz bu bir il ərzində onların fəaliyyətini necə dəyərləndirirsiniz? Yaxşı sualdır. Doğrudan da bu suala cavab vermək bir qədər çətindir. Ona görə ki, bəzən əhali arasında və ümumiyyətlə Azərbaycanlılar arasında belə bir təsəvvür var ki, bugünə kimi bizdə heç bir sülh məramlı heç vaxt olmamışdı Azərbaycanda. Məhz üç tərəfli bəyanat imzalandıqdan sonra sülh məramlılar Azərbaycana yeridildi və o doğrudan da həmin bəyanatın vacib bir bölmələrindəndir. Ancaq biz bir şey başa düşməliyik hamımız. Yəni, biz fikirləşməliyik ki, dünyanın istənilən bölgəsində baş verən münaqişədən sonra istənilən həmin o bölgədə o yerli əhali ki var ki, o əhali ki, məsələn, qaldırıb baş və problemlər yaradır hökumətə, onlarla hökumət arasında hansısa bir sənəd imzalananda ondan sonra ora hansısa bir sülh məramlı qüvvələr yer edilməlidir. Bu, BMT-nin sülh məramlı qüvvələri ola bilər, ya hansısa başqa dövlətlərin sülh məramlı qüvvələri ola bilər. Yəni, şübhə ona gedir ki, bunlar nə üçün lazımdır, sual verə bilərlər. Ona görə ki, burada birinci növbədə biz özümüzü elə bir sığurtalayırıq. Çünki onlar daim bizə desələr ki, Azərbaycan tərəfi gəlib bizi məhv eləmək istəyir, burada hansısa bir soyqırım həyata keçirmək istəyir. Biz həmişə deyə bilərik ki, orada sülh məramlılar var, bəs fərqi yoxdur. Rusiya sülh məramlı, BMT-nin sülh məramlı, hansısa bir sülh məramlı. Və onlar həmin o əhalinin təhlükəsizliyini təmin eləməlidir. Ona görə də burada biz birinci növbədə bunu fikirləşməliyik ki, hal-hazırda birinci bu sülh məramlılar orada ona görədir ki, o erməni deməli əhalisi ki orada yaşayır və bunlar belə baxanda hələ Sovet dövründə də var idilər. Yəni düzdür, biz deyə bilərik tarixən ola bilsin, onlar orada köçürülüblər 19-cu əsrdə və s. Ancaq belə reallığa baxanda erməni əhalisi orada yaşayır və bunlar Azərbaycanın vətəndaşları kimi biz bunları qavramalıyıq. İndi söhbət ondan getmir ki, kimisə Livandan və ya hansısa başqa ölkələrdən ora köçürdülər. Yəni bu var başqa insanlarda. Ancaq biz götürdüksə əgər Sovet dövründə orada yaşayan insanlar və ya onların məsələn nəslinin övladları hələ də oradadılarsa, deməli, bunlar istər-istəməz Azərbaycanın, deməli, Sovet Azərbaycanın dövründə də orada yaşayan vətəndaşlardır. Və bu vətəndaşlar biz fikirləşməliyik ki, bunlar indi ola bilsin ki, radikal separatçı qüvvələr tərəfindən aldadılıblar və bunlar inanırlar ki, Azərbaycanlılarla yadınızda çıxan vaxtı ilə Robert Koçaryanın fikri ki, ermənilər və Azərbaycan bir yerdə yaşaya bilməzlər. Bu, bunun tamamilə təhrif edilmiş bir düşüncəsini göstərir. Halbuki bu insan vaxtı ilə Sovet dövründə də Azərbaycanın o vaxt deməli Dağlıq Qarabağ Muxtar vilayətində Komsomolda o hansısa müvafiq vəzifələr tutan bir insandır. Yəni bu adam bu dediyi fikri əlbəttə ki tamamilə necə deyim hesab eləmək olar ki, bu qeyri-real bir fikirdir. Çünki o dövrdə də insanlar yaşayıblar. İnanırıq gələcəkdə də onlar yaşayacaqlar. Söhbət ondan gedir ki, biz əgər fikirləşiriksə ki, bu Qarabağ regionunda, hal-hazırda Qarabağ iqtisadi, biz bilirik ki, yeni bir artıq rayon yaranıb və o rayonda biz əgər fikirləşiriksə ki, artıq bir sıra müxtəlif bizim keçmiş rayonlar onun içərisində birləşiblər. Yəni, orada həm Füzuli də onun artıq içərisindədir, həm Ağdam da oradadır, yəni Ağcabədi də oradadır və eyni zamanda bu Rusiya sülh məramlılarının hal-hazırda deməli, nəzarət olunan ərazilərin də müəyyən hissəsi hamısı Qarabağ
rayonunun bir hissəsidir. Yəni biz fikirləşiriksə ki, gələcəkdə bu erməni əhalisi də istər-istəməz Azərbaycanlılar ora qayıdandan sonra birlikdə yaşamalıdırlar. Ona görə də bugün üçün bəyər biz götürürüksə strateji baxımdan, orada rusların olması ona görə lazımdır ki, biz belə də doğrudan da indiki çətin vəziyyətdə hələ ki biz bunlarla sərhədləri delimitasiya eləməliyik, demarkasiya eləməliyik. Hələ də biz bunlarla hansısa bir münasibətlər qurmalıyıq, normallaşdırmalıyıq münasibətimizi Ermənistan-Azərbaycan. Çünki bu münasibətlər heç vaxt olmayıb bu dövr ərzində. Bizim heç bir ölkə bir-birinin diplomatik baxımdan bir-birini biz heç necə deyim, təsdiqləməmiş, tanımamış belə baxanda. Çünki müharibə vəziyyətindəyik. İstər-istəməz. Ona görə də əlbəttə bu addımları atmağa qədər biz gərək ən azı heç olmasa bilək ki, bu sülh məramlılar orada neytral olaraq ermənilərin tərəfində yox, məhz doğrudan da əsl sülh məramlı kimi. Deməli, münaqişənin dinc yolu həll edilməsinə müəyyən məndə dəstək verməlidirlər. Və biz əlbəttə ki, Azərbaycan tərəfi buna çox inanır və cənab prezident də bunu hər dəfə deyir və doğrudan da hal-hazırda onun fikir ondan ibarətdir ki, Rusiya Federasiyası doğrudan da cənab onların prezidenti cənab Putinin də burada böyük rolu var. Əlbəttə məhz onun rolunu biz əsas götürərək hesab eləməliyik ki, həm sülh məramlılar, həm də ki, Rusiya dövləti özü bu problemin sülh yolu ilə həll edilməsində maraqlıdır. Çünki nə üçün? Bir tərəfdən bu region belə baxanda istər-istəməz Sovet dövründə də biz bu ümumi böyük bölgəni götürsək post-sovet məkanını, biz əlbəttə ki, daha çox o tərəfə elə bir ki, yaxınıq. Yəni, bu biz belə götürəndə düzdür, indi çox zaman yazılar gedir ki, Azərbaycan və Ermənistan arasındakı bu münaqişə bizi gətirib Suriya və ya Liviya və ya hansısa yaxın şərqə yaxınlaşdıra bilər. Ancaq yenə də yaxın şərqə biz o qədər də yaxın deyilik. Yəni, biz belə real olmalıyıq. Ona görə reallıq baxımından əlbəttə biz fikirləşməliyik ki, ən gözəl əlbəttə variant ola bilər. Ki, gələcəkdə biz doğrudan da bu 3 plus 3 prinsipindən çıxış edərək 3 ölkə Azərbaycan, Ermənistan və Gürcüstan bir tərəfdən bir region olaraq artıq formalaşmalı. Yəni, belə də indiyə kimi axı bu mümkün deyildi. Çünki Ermənistan-Azərbaycan münaqişə var idi və onlar bizim ərazilərimizi tutmuşdular. Ancaq indi artıq biz doğrudan bu münaqişəni həll etdikdən sonra bu münasibətlər tamamilə başqa bir formata, başqa bir səviyyəyə qalxa bilər. Ona görə eyni zamanda bu 3 ölkə və eyni zamanda bizim yaxın 3 qonşumuz olan Rusiya, Türkiyə və İranın birləşməsi ilə biz bu regionu tamamilə yeni bir formata gətirib çıxarda bilərik. Gülşən xanım, elə yeri gəlmişkən siz 3+3 formatından danışdınız. Bəyanatda yer alan əsas müddəalardan biri kommunikasiyaların açılması, hələ ki bu işləngir. Necə fikirləşirsiniz? Bu istiqamətdə görülən işlər yekunla doğru irəliləyirmi deyə bilərikmi? Mənə elə gəlir ki, mənim fikrimcə bu daha yaxındır. Nəinki demarkasiya və delimitasiya məsələləri. Niyə görə? Bu mənim fikrimdir. Çünki istər-istəməz yadınızdadırsa, yanvarın 11-də artıq ikinci üç tərəfli bəyanat axı imzalanmışdı. Yəni, Rusiya, Azərbaycan və Ermənistan deməli, baş nazirlərin müavinləri səviyyəsində artıq qrup formalaşmışdı. Yadınızdadırsa, formalaşmalı, həmin o deməli, elə bir ki, qrup işləyirdi və onların elə bir birbaşa rəhbərliyi altında bir sıra addımlar atılmalı idi. Həm bir tərəfdən belə götürəndə deməli nəqliyyat istiqamətləri ətrafında müəyyən fikir mübadiləsi aparılmalı idi. Eyni zamanda yarım qruplar səviyyəsində ekspertlər qrupları yaradılmalı idi. Yəni hansısa bir ideyanın, yəni bu istiqamətdə necə nəqliyyat kommunikasiyalarının açılması ilə bağlı müzakirələr bu dövr ərzində, yəni bir il ərzində aparılıb. Ona görə də istəsək də istəməsək də düzdür, müəyyən dövrdə Ermənistanda parlament seçkilərinə görə orada müəyyən elə bir ki, dayanma prosesi var idi o prosesdə, ancaq sonra o yenidən bərpa edildi və o deməli baş nazirin müavinləri səviyyəsində o görüşlər məncə, bugünə kimi davam etdirilir. Yəni, söhbət ondan gedir ki, əlbəttə, burada bizi ən çox maraqlandıran, ən vacib məsələ odur ki, məhz bugün biz birliyini qeyd etdiyimiz üç tərəfli bəyanatı məhz 9-cu bəndində məsələ məhz ondan gedir. Əgər istəyirsinizsə, biz onu bir yerdə oxuya da bilərik. Mən o sənədi özümdən gətirmişim ki, qoy tamaşaçılar da bilsinlər. Bəli. Yəni, söhbət orada ondan gedir ki, bölgədəki bütün iqtisadi və nəqliyyat əlaqələrini bərpa edilir. Məhz bu bəyanatla
Ermənistan Respublikası vətəndaşlarının nəqliyyat vasitələrinin və yüklərinin hər iki istiqamətdə maneəsiz hərəkətinin təşkili məqsədilə Azərbaycan Respublikasının qərb rayonları və Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqələrinin təhlükəsizliyinə zəmanət verir. Nəqliyyat əlaqəsi üzrə deməli, nəzarətləri Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin sərhəd xidmətləri orqanları həyata keçirdir və tərəflərin razılığı əsasında Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın qərb rayonlarının birləşdirən yeni nəqliyyat kommunikasiyalarının inşası təmin edilməlidir. Bəli. Yəni, bu olduqca vacib bir məsələdir və mən bir şey də qeyd etmək istəyirəm. Yadınızdadırsa, cənab prezidentin həmin o gün çıxış eləyəndə dedi ki, məhz bu bəndə o özü bura çox təkidlə xahiş edib ki, salsınlar. Çünki bu bəndin özünün bir vacib bir, mənə elə gəlir, tarixi mənası var. Nə üçün? Bax, fikir verirsinizsə, ümumiyyətlə baxanda çox zaman Ermənistan tərəfi və bəzən beynəlxalq ola bilsin ekspertlər bu elə bir ki, sənədin elə bir mənasını biraz azaltmaq üçün bunu ancaq atəşkəs haqqında bir saziş kimi qələmə verməyə çalışırlar. Ancaq əgər biz baxsaq ümumiyyətlə sənədin özünün ayrı-ayrı hissələrinə, məhz bu 9-cu bənd heç cür atəşkəslə bağlı sənəd ola bilməzdir. Bu artıq məhz inkişafla bağlı, daha çox sülh sazişlərinə uyğun olan vacib bir bənddir ki, bu bənd artıq tərəflər arasında münasibətlərin, yəni həm iqtisadi, həm də nəqliyyat əlaqələrinin artıq təmin edilməsinə istiqamətlənib. Bu atəşkəsdən daha çox, daha geniş bir mənanı özündə əks etdirir. Ona görə də burada mən əminəm ki, bu istiqamətdə iş gedir və həm Rusiya tərəfi burada çox maraqlıdır ki, bu məsələ ətrafında nəhayət bir nəticə əldə edilsin. Həm Azərbaycan tərəfi bunda maraqlıdır, həm də Ermənistan tərəfi yadınızdadırsa, cənab Paşinyan məhz bu yaxında oktyabrda yadınızdadırsa müstəqil dövlətlər birliyinin sammitində qeyd elədi ki, bunlar açılması vacibdir. Çünki iqtisadi baxımdan, pragmatik baxımdan bu Ermənistan üçün də çox vacibdir. Ola bilsin, hansısa stereotiplər onları haradasa dayandırır, ancaq ümumiyyətlə götürəndə biz gələcəyə baxırıqsa, məhz doğrudan da iqtisadi və nəqliyyat əlaqələrinin doğrudan da yenidən işinə başlaması bütün elə bir prosesi yeni bir məcrada inkişaf etdirməyə kömək edə bilər. Gülşən xan, bilirsiniz ki, Moskvada Rusiyanın təşəbbüsü ilə Azərbaycan və Ermənistan liderləri arasında görüş başlamalıdır. Hələ ki, tarixi məlum deyil, təxirə salındığı bildirilir. Necə düşünürsünüz, buna səbəb məhz dəhlizlər məsələsi ilə bağlı tərəflərin razılığa gələ bilməməsi ola bilərmi? Və necə düşünürsünüz, əgər bu görüş baş tutarsa, tərəflər hansı razılığa gələcək. Deyək ki, sərhədlərin delimitasiya, demarkasiyası məsələsi öz həllini, yekun həllini tapacaqmı? Bəli, doğrudan da bu haqda çoxlu söhbətlər var və Ermənistan tərəfi əsasən bu, onların əgər biz mediasına baxırıqsa, bu ilə bağlı elə bir problemli bir vəziyyət bunlarda yarandı ki, onlar çox qorxurdular ki, belə bir görüş baş verə bilər məhz bu bir il ərzində elə bir ki, bu yekun tarixlərdə. Ancaq söhbət ondan gedir ki, biz əgər sizinlə ümumiyyətlə məntiqi baxırıqsa, əlbəttə ola bilsin ki, əsasən üç məsələ elə bir ki, gündəmdədir. Bəli. Birinci məsələ mən bayaq qeyd etdiyim, bax bu nəqliyyat dəhlizləri ilə bağlıdır ki, bunu ilə bağlı artıq real iş gedir. Yəni, burada biz dana bilmərik ki, bu insanlar bir il ərzində görüşlər keçirdiblər, müəyyən məsələləri müzakirə ediblər, müəyyən fikirlərlə razıdırlar, ola bilsin nəyinəsə razı deyirlər. Ancaq burada bir, necə deyim, artıq iş getməkdədir və nəticə inanaq ki, olacaq. İkinci istiqamət əlbəttə məhz sərhədlərdən gedir və bunların delimitasiyası və demarkasiyası ilə bağlıdır. Çünki bu məsələ də olduqca vacibdir. Ermənistan tərəfi özünün baxışı var bu məsələlərlə bağlı. Bir tərəfdən onların qorxuları da var, fobiyaları da var. Çünki onlar qorxurlar ki, məhz bu sərhədlər artıq təsdiqlənəndən sonra, deməli artıq Dağlıq Qarabağ məsələsi tamamilə artıq gündəmdən çıxacaq, çıxa bilər və bu onlar üçün qorxulu bir elə bir ki, elementdir. Və üçüncü məsələ sülh müqaviləsi ilə bağlı böyük bir məsələdir ki, bu üç məsələ mənə elə gəlir hal-hazırda gündəmdə olan məsələlərdir və tərəflər bunun ətrafında müəyyən fikir mübadiləsi aparırlar. Ancaq mənə elə gəlir ki, delimitasiya ilə bağlı bu mənim fikrimdir. Əsasən yadınızdadırsa elə Rusiya ilə də Gürcüstanla da bağlı o proseslər o qədər də tez həll edilmir. O müəyyən müddət çəkə bilər. Ancaq biz əgər baxırıqsa ki, məhz belə bir komissiyaların yaradılması üçün ən azı hansısa bir sənəd imzalanmalıdır ki, hər üç tərəf, yəni Rusiya, Azərbaycan və Ermənistan tərəfi belə bir prosesin başlanması üçün hansısa bir sənədin imzalaması ilə bu prosesi başlaya bilər. Və mənə elə gəlir ki, onun içərisində ola bilsin, bir neçə ola bilsin şərtlər də qoyula bilər ki, o şərtlər çərçivəsində artıq o qrup, necə məsələn 11 yanvar yadınızdadırsa 2021-ci ildəki sənəd kimi üç tərəfli belə bir sənədin artıq imzalanması ilə
Ola bilsin ki, hansısa bir prosesə biz başlaya bilərik, məhz sərhədlərlə bağlı. Ancaq birinci məsələ ilə mən qeyd etdiyim kimi, artıq müəyyən sənəd artıq var və iş gedir. Ona görə burada mən məhz vaxt baxımından hesab edirəm ki, bunlar daha ola bilsin, yaxın ola bilərlər. Ola bilsin ki, bu mənim ancaq özümün fikrimdir, bəlkə də tam əmin deyil. Amma mənim fikrimcə məntiqi bu daha elə bir ki, real görünür. Gülşah xanım, onsuz da məntiqlə baxsaq, bütün müharibələrin sonu sülh sazişi ilə nəticələnməlidir. Ermənistan istəsə də istəməsə də bunu imzalamağa vadar olacaq. Qalib tərəf isə hər zaman Azərbaycan qalacaq. Əlbəttə. Təşəkkür edirəm sizə. Çox sağ olun, maraqlı söhbət üçün. Səhər tamaşaçılar, Diqqət Mərkəzinin qonağı, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin üzvü Gülşən Paşayeva idi. Biz onunla 10 noyabr bəyanatından ötən bir il ərzində görülən işlər istiqamətində müzakirə apardıq. Proqrama Nigar Sabirqızının təqdimatında baxdınız. Eyni mövzunu axşam saat 21:35-də həmkarım Murad Hüseynovun təqdimatında efirə gedəcək Diqqət Mərkəzi verilişində də geniş müzakirə olacaq. Onu da oradan izləyə bilərsiniz. Bizə baxdığınız üçün. Teşekkürler.